Aprelin 29-unda İmişli rayon polis şöbəsində əməkdaşlarına qarşı zor tətbiq olunması ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla müəyyən edilib ki, VAZ-2107 markalı 57BR071 dövlət qeydiyyat nişanlı avtomobilin qaçırılması ilə bağlı keçirilən tədbirlər nəticəsində həmin avtomobili idarə edən Oruc Ağaməmmədov polis əməkdaşları tərəfindən saxlanılarkən qaçmağa cəhd edərək avtomobili İmişli rayon polis şöbəsinin dövlət yol polis bölməsinin inspektorları Nicat Süleymanov və Ramil Muradovun üzərinə sürməklə sonunculara dərəcəsi təyin olunmayan bədən xəsarətləri yetirib. Oruc Ağaməmmədovun üzərinə baxış keçirilən zaman üzərindən və idarə etdiyi avtomobildən narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Polis əməkdaşları saxlamadı, verdi, saxlamadım. Saat deyə qədər dalıma düşdülər. Sonra dönüb dala qaydanda polis əməkdaşlarının maşını, BMW markalı maşını vurdu məzdim. Niyə əzdim? Da maşında qadın xeyravalıydı, ona görə saxlamadım. Salamın səbəbi nə idi? Maşını qaçırmışdım, ona Faktla bağlı İmişli rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Oruc Ağaməmmədov qeyd edilən maddələrlə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir.